Təbii ki, pandemiya dövründə əhalinin tez-tez olduğu məkanlardan biri də market və supermarketlərdir. Xüsusilə 10 və daha çox insanın eyni zamanda alış-veriş etdiyi iri supermarketlərdə COVID-19 virusundan qorunmaq üçün önləyici tədbirlərə diqqət etmək lazımdır. Bu tədbirlər hansılardır və mütəxəssislər nələri məsləhət görürlər? Ətraflı şəkildə sıradakı reportajımızda. COVID-19 virusundan qorunmaq üçün ərzaq mağazalarını üst tutduğunuz zaman ən azından əllərinizdə əlcək, üzünüzdə isə maska olmalıdır. Bu sizi ətraf mühitin zərərlərindən və virusa yoluxma riskindən qoruyacaq. Eyni zamanda alış-veriş məkanlarında sıxlıq olmasını da nəzərə alın. Bunun üçün pik saatlarda deyil, adi saatlarda alış-verişə üst tutmağınız tövsiyə olunur. Misal üçün günorta saatları əlverişli hesab olunur. Axşam saat 6-dan 9-a kimi və səhər saatlarında isə pik saatlar hesab olunur. Apardığımız sorğudan məlum oldu ki, insanların da sıx olduğu iri alış-veriş məkanlarında virusa yoluxma riski daha çox açıq şəkildə olan kənd təsərrüfatı məhsullarının satışı bölməsidir. Mağaza müdiri deyir ki, bu səbəbdən alıcıların bu bölmələrdə bir dəfəlik əlcəklərdən istifadə etmələri tövsiyə olunur. Biz yəni hər bir müştərilərə təklif edirik və o qaydalara riayət etməsini çalışırıq ki, yəni bir dəfəlik əlcəklərdən istifadə etsinlər ki, məhsulla birbaşa təmas olmasınlar. Biz bu əlcəkləri müştəri təklif edirik bir dəfəlik istifadə etmək üçün öz təhlükəsi qaydanı riayət eləmək üçün. Hər kəs riayət eləyirmi bu qaydalara? Bəli, bəli, yeyənlər də var, eləməyənlər də var. İndi bizim borcumuzu təklif eləmək. Buna baxmayaraq, bəzi alıcılar sözü gedən qaydalara əməl etməkdən boyun qaçırır. Əlimizə əlcək geyməliyik götürəndə. Baxmalıyıq da təmizliyini zədən başa keçdim. Ancaq siz riayət eləmirsiniz, yəni siz əlcəkdən istifadə eləmirsiniz. Götürməmişəm bunu. Önləyici tədbirlərə riayət edən alıcılara da rast gəlinir. Bəziləri hətta özləri ilə dezinfeksiya edici məhlullar da gəzdirir. Əvvəla əlcəklərdən, maskalardan istifadə olunmalıdır. Və təbii ki, özümüz də bu cür dezinfeksiya edici vasitələri götürməliyik. Məsələn, spirt. Bir də məsafə saxlamaq tələb olunur. Alış-verişdən sonra bütün məhsullar, o cümlədən meyvə-tərəvəz, plastik, şüşə, metal tərkibli maddələrlə qablaşdırılmış məhsullar ev şəraitində yuyulmalı və yalnız bundan sonra istehlakçılar tərəfindən istifadə olunmalıdır. Hermetik qablaşdırılmış, su keçirməyən hər hansı bir plastik, şüşə və yaxud da digər materiallarla qablaşdırılmış məhsullar satın alındıqdan sonra evə gətirildikdə həmin məhsullar sabunlu su ilə yuyulub, durulandıqdan sonra mətbəxtdə və ya soyuducuda yerləşdirilə bilər. Açıq şəkildə satılan məhsullardır, hansı ki burada deyə bilərik meyvə tərəvəz məhsulları və digər məhsullar, hansı ki istehlakdan öncə hər hansı bir termiki emala və ya təmizləmə prosesinə qalan açıq şəkildə satılan məhsullar. Yəni bu məhsulları alıb gətirdikdə isə evimizə yenə həmişəki qaydada yaxşı bu məhsulları yuyub, duruladıqdan sonra yerləşdirməliyik. Mağazaların un məmulatlarının satışı bölmələrində də önləyici tədbirlər nəzərdə tutulub. İstehlakçılara bu cür məhsullara əllə toxunmamaq tövsiyə olunur. Bunun üçün çıxan məhsullar ilk növbədə bu cür selofanla üzəri örtülür və daha sonra alıcılar istədikləri məhsulları əldə eləmək üçün qablaşdırılmış şəkildə bu məhsulu əldə edirlər. Çörək pulka məmulatları ola bilər, unlu qənnadı məmulatları ola bilər, şirniyyat məhsulları ola bilər, müxtəlif meyvə quruları ola bilər. Bu məhsullarla bağlı tələb də bundan ibarətdir ki, bu məhsullar satılan zaman artıq qapalı vitrinlər arxasında yerləşdirilməlidir, istehlakçılardan təcrid edilməlidir, istehlakçıların onlara toxunmasının qarşısı alınmalıdır. Alış-veriş zamanı infeksiyaya yoluxma riskini azaltmaq məqsədi ilə diqqət olmalı digər məqamlara gəlincə, istehlakçılar kassa növbəsində digər şəxslərlə 2 metr məsafə saxlamalı, ödəniş zamanı pulla mümkün qədər az təmas edilməsi üçün nağdsız ödənişə üstünlük verməli, həmçinin çatdırılma xidmətinə üstünlük verməlidirlər. Bununla yanaşı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən hazırlanmış metodiki göstərişlərə əsasən, ərzaq mağazalarında qapı və qapı tutacaqları, məhsulların saxlandığı rəf, daşındığı araba və səbətlər, soyuducuların tutacaqları və digər sahələr mağaza sahibləri tərəfindən spirt tərkibli məhlul və digər maddələrlə dezinfeksiya edilməlidir. Mahmud Rövşənoğlu, Mirəziz İmrəlioğlu, ATV Xəbər.